Ukrayna'nın Mariupol şehrinde azı 22 bin nəfər öldürülüb. Mariupol merinin müşavirinin sözlerine göre real rəqəmlər bundan daha çok olabilir. O bildirib ki, meyidlerin morglardan götürülmesi zamanı ölenlerin yakınları Rusiyalı hərbçilər tərəfindən videoya çekilir ve onlardan həmin şəxslərin Ukraynalı hərbçilər tərəfindən öldürüldüğünü etiraf etmeleri tələb olunur. Ukrayna Prezidenti Volodymyr Zelenski isə Rusiya ile danışıqların bərpası üçün şərtlərini açıqlayıb. O, Yaponiya televiziyasına müsahibəsində bildirib ki, danışıqlar Rusiya ordusu fevralın 24-nə dək olduğu mövqeyə qayıtdığı təqdirdə bərpa oluna bilər. Mən əminəm ki, bütün ərazilərimizi qaytaracağıq. Biz 24 fevrala dək olan ərazilərimizi qaytarmaq istəyirik. Yalnız bu zaman danışıqlar masasına əyləşmək olar deyə Zelenski vurğulayıb.